ne deyə bilir. Elevendir, Melevendir, ne deyə bu? Kim yaradıb bu vaxtı Elevini? Maddə olsa girirsən, maskalı hamısı balqabaq maskallar. O yana qatırlar, yana qatırlar. Sıb restorana gelirsən, afsat iki kişidir. Balqabaq maskasında yaxınlaşır. Kakaş, sən nə gətirin bura? Ürəyə nə istəyir? Gidim, ala, ayıb dala, get maskalı çıxardı, ala, balqabaq. Elevində də balqabaq. Hərəsi də evdən maskaya yenib çıxı şəhərin canına. Sən iki kişidir. Ol, kakaş, ben kim sana? Ha? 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 Sen de onlardan sana. Maskana ne? Sen de ne? Maskana mısın? Ola sonra burnu sallanı verir aş. Aa eşek. Ne gitti bu? Ay eşek. Ne gidiyorsun? Sen ne bileyim yiyorsun ola kakos? Neyse. Ha şakkı. Ya da hava geç haç. Ola sen ne gündesin kakos? Ha? Bu kadar yeme yeme dur. Ola şakkı. Çok teşekkür ederim.